Azərbaycanda 2024-cü ilin giriş günləri açıqlanıb. Bu barədə Başnazir Əli Əsədov bugün imzaladığı 2024-cü il üçün Novruz, Ramazan və Qurban bayramları günlərinin müəyyən edilməsi haqqında qərar da əksini tapıb. Qərar əsasən 2024-cü il martın 20-si, 21-i, 22-si, 23-ü, 24-ü Novruz bayramı, aprelin 10-u, 11-i Ramazan bayramı, iyunun 16-sı, 17-si isə Qurban bayramı müəyyən edilib. Əmək məcəlləsinə əsasən nəzərdə tutulan günlər iş günü hesab edilmir.